Hər vaxtınız xeyir. Bu gün 8-ci sinifdən bir dəyişənlili bərabərsizliklər, dəyişəni modul işarəsi daxilində olan bərabərsizlikləri sizə izah etməyə çalışacağam. Hissə-hissə növbəti 8-ci sinifləri də izah eləyəcəm. Bərabərsizlikdə məni ən çox narahat edən, təbii ki, şagirdlərin bərabərsizliyə tənliyi kimi baxmaları. Baxırlar, orada səhv eləyirlər. 1-ci sualımız belədir. A variantının suallarını izah eləyəcəm diimlə. 3 kiçikdir, 2, < 2x - 7 <= 11. Bu ikiqat bərabərsizlikdir. İkiqat bərabərsizliyi həll eləyəndə demişdik ki, bu -7 həm sol tərəfə keçir, həm sağ tərəfə keçir və biz bilirik ki, bərabərsizlik sağ və sol bərabərsizlikdə və yaxud tənlikdə ədəd sağ və sol tərəfə keçəndə bərabərsizlikdə və yaxud bərabərlikdə həmin ədədin işarəsi dəyişir. Ona görə onlar 3 + 7 10 kiçikdi bərabərdir 2x < 11.718. Biz bilirik ki, dostlar, 2 ilə x-ın arasında burada vurma var. Yenə e, bərabərsizlikdən sağ və sol tərəfə keçirəndə işarənin əksi olar. 2-yə bölərik, yəni hər tərəfi. Onlar 5 < x <= 9. İndi baxaq, bizdən nə soruşulur? Bərabərsizliyinə ödəyən tam ədədlərin sayını soruşur. Baxın, əgər burada bərabərdir işarəsi varsa, bərabərliyi işarəsi varsa bu deməkdir ki bu ədədləri alıraq alır. Yəni bu ədədləri yazacağam burada. Ona görə bərabərsizliyin həllər çoxluğu olur 5 6 7 8 və 9. Yox, əgər özümüzü şaşırtmayaq. Bizim cavabımız bu oldu. Yəni 5 dənə həldir cavab. Amma yox, əgər belə evilsəydi bərabərsizlik 5 < x < 9 onda bərabərsizliyin həllər çoxluğu olaca idi 6 7 8. Bəs sizi çaşdırmasın. Bir dənə yıdaq qoyaq ki, bu sizi çaşdırmasın. Ümid edirəm ki, aydın oldu bu sual. E, növbəti sualımız bir az çaşdırıcı bir sualdır. İkinci sual: y - 1 bölünsün y - 5 > 4 + 1 bölünsün 5 - y. Bərabərsizliyini həll edin deyir. Okei. Biz baxaq bu bərabərsizliyə görə biz buradan nə deyə bilərik? Bu y - 5-dir. Bu 5 - y-dir. Deməli mən bunun qabaq yerlərini dəyişib qabağa mənfi ata bilərəm. Necə müəllimə? Təbii ki, belə. y - 1 / y - 5 > 4. Fikir verin, işarəni hələ qoymadım. Bunu y - 5 elədim. Ax yerlərin özümdən ixtiyarsız dəyişdirə bilmədim. Bax, mənim buna heç bir ehtiyarım yoxdur. Yerləri dəyişdinizsə, deməli qabağına mənfi atmalıyam. Bu müsbətə bu o qabaqdakı mənfiyə vuranda mənfi eləyir. Atdım mənfi, oldu 1. İndi fikir verin. Başqa nə yazım? Bunu bu tərəfə keçirəndə sağ tərəfə müsbət olar. Eyni ədədlərdir. 1 - 1 müsbətdirsə getdi 0-a. Qaldı y > 4. y 4-dən böyük. Adətən bunu e, həlli yolunu seçəndə şagirdlər e, səhvə gedir. Burada da olur 4-dən böyük. 4-dən müsbət sonsuzluğa. Bağışlayın, 4-dən müsbət sonsuzluğa yox. Axı bizdə məxrəc də var fikir verin fikir verin. Mən burada qeyd eləməliyəm ki, qeyd eləməliyəm ki, bu bərabərsizlik y fərqlidir 5, yəni 5-i almır. 5-i almır bu. Mən cavabı almışam 4-dən böyük, amma burada məxrəc 0-a bərabər ola bilmədiyi üçün qeyd eləyirəm ki, y 5-i almır. Məhössəflə ola bilməz. Deməli mən 4-dən böyük almışam. Amma burada bir dənə 5 nöqtəsi də var ki, hansı ki ona alınmır. Deməli mən bərabərsizliyin həllər çoxluğu olaraq qeyd etməliyəm ki, 4 ilə 5 birləşsin 5-dən müsbət sonsuzluğa. Bu olur mənim bərabərsizliyimin həlli. İndi gəlirəm növbəti suala. Növbəti sual kəsrlə verilib. 2x 2x - 1 / 5 Minus -2x minus -2 bölünsün 3 > 2. Mən adətən bunu şagidləmə belə öyrədirəm ki, biz bunu elə bir ədədə vuraq ki, kəsrlən işləməyək. Çünki kəsrlən işləməkdən bizim xoşumuz gəlmir. Ona görə 5-ə və 3-ə əkop tapmaq lazımdır. Yəni o hansı ən kiçik ədəddir ki, həm 5-ə bölünür, həm 3-ə. Bu sadədir, çünki 15 tapılır, avtomatik bilinir ki 15-dir. Deməli bu bərabərsizliyin hər tərəfini mən 15-ə vura bilərəm. İndi necə edirik? Fikir verin. Məxrəc bölmə demək də bölmə deməkdir. Deməli 15-i 5-ə bölərəm, 3 qalar. 2-i vuraram 2x - 1-ə. minus 15'i bu 3'e bölerim. Qalar 5, 5'i vuraram 2x minus 2'ye. Böyükdür. 2'ni 5'e vuraram, 15'e vuraram, eləyər 30. Buradakı da ümid edirəm ki, aydın oldu. İndi sadə bir bərabərsizlik oldu, bunu həll etməliyəm. 2x-ı qısavararam eləyər 6x, -3-ü 1-ə vuraram 3, -5-i 2x-a vuraram eləyər 10x, -5-i -2-yə vuraram 10 eləyər. Böyükdür 30. Tənliyi necə həll eləyirdik? Məcəllər bir yanda, məlumatlar bir yanda, sadəcə bərabərlik işarəsi qoymuruq. 6x-dan 10x-i çıxaram eləyər mənfi -4x, -3-ün üzərinə 10 gələrəm eləyər müsbət 7. Müsbət 7-ni bərabərsizlikdən sağ tərəfə keçirəndə o 30-7 çıxılsın, 7 alınar. 30-dan da 7-ni çıxaram, alınar 23. Hər tərəfi, hər tərəfi bu -4-ə bölürəm. -4-ə böləndə işarə əksinə dəyişər. Olar x < 23 bölünsün 4 mənfisi ilə. Bu da olar x < 5 tam -5 tam 4/3. İndi bizə deyir ki, bərabərsizliyin -14 0 aralığına daxil olan həllərini tapın. Mənfi -14 0. Fikir verin, bir dənə ədəd oxu çəkək. -14-ü qeyd eləyək, 0-ı qeyd eləyək. Bizə deyir ki, bura daxil olan həllər çoxluğunu, yəni ancaq burada olsun bizim həllər çoxluğumuz. Mən nə almışam? Mən almışam mənfi -5 tam 4/3-dən də kiçik -5.4/3 təxminən tutaq ki, bu nöqtədədir. 4/3-dən kiçik. Kiçik deyirəmsə, başqa rənglə edeyim. Kiçik deyirəmsə, gələcəyim bu tərəfə. Belə. Bu aralığa daxil olan həll hansıdır? Yəni hər ikisinin kəsişdiyi nöqtə hansıdır? Aralıq hansıdır? Təbii ki, -14-dən -5.4/3-ə kimi. Cavab B variantı. Növbəti sual. Növbəti sualda A-nın hansı qiymətində A-nın hansı qiymətində x - m < 3a - 12 bərabərsizliyinin həllidir? Bərabərsizliyin həlli sadəcə m olsun. Bu bərabərsizliyin həlli di sadəcə m olsun. Biraz məntiqlə fikirləşsək, bu bərabərsizliyin həlli yalnız burada olsun da, yəni bura bura olmasın. Bura bu sağ tərəf necə eləyək ki, olmasın? Təbii ki 0 olmalıdır sağ tərəf. Elədir? Onda yazaram 3a - 12 = 0 şərtini ödəməlidir. Buradan 3a = 12-yə, a də = 4 qiymətindədir. Deməli a-nın 4 qiymətində bərabərsizliyin həllər çoxluğu yalnız m olar. Növbəti sual moduldur. Eee belə. 6-cı sualımız 2 - 3x < 5-dən. Modulu 2cür həll eləyirik. Birincisi. Birinci modulu olduğu kimi yazardım. Kiçikdir 5x. Həll eləyək bunu. Mənfi -3x <= 5-2-3 eləyir. Hər tərəfi -3-ə böldüyümə görə işarəni əksinə dəyişərəm. Mənfi -1 oldu. Birinci modulun həllini aldım ki, x >= -1. İndi modulu ikinci, ikinci cür həll eləyirəm. İkinci cürdə yazıram 2 - 3x Həmişə əlamı dəyişirəm, həm də qabağına mənfətdirəm, -5-dən böyükdür. Olur üç, -3x >= -7-dən. Burdan da x -3-ə bölürəm hər tərəfi. Kiçikdir bərabərdir 7-ni böləndə 3-ə. Qoyaqım belə. 2 tam 3-də 1. Deyir bərabərsizliyi ödəyən tam ədəd tam həllərin hasilidir. -1-dən böyük olsun. Baxın, ə, harda yazım? Bir dənə ədədə oxu çəkim. Ədəd oxumuz olsun. Bu -1 olsun, bu da 2 tam 3/1. Bu da 2 tam 3/1 nöqtəsi. -1-dən böyük olsun, 2 tam 3/1-dən kiçik. Tam ədədlərin hasili hansılar olar? -1, 0, 1, 2. Buların hasili nə olar? Arasında bir dənə 0-ın olması kifayətdir ki, bütün bu hasil keçsin 0-a. Cavab eləyir 0. Növbəti 7-ci suala baxaq. Yenə ikiqat bərabərsizliyin bir azca güya -mür mürəkkəmləşdirilmiş formasıdır. Biz ikiqat bərabərsizliyi həll eləyə bilirik isə, gerisə hamısı uşaq oyuncağıdır bizim üçün. Dədim ki, məxəlləs neçəyə bərabərdir? 2-yə. Hər tərəfi 2-yə vurum. Bunu da, bunu da 2-yə vurdum. 2-ni 1-ə vururam. 2 < bu 2-lər ixtisar gedər. Qalar 2 üzərinə gəlinsin 3x < 1.5-i 2-yə vururam. 3. 2-qat bərabərsizliyi necə həll edirdik? Bu, bu tərəfə keçirdi, həm də bu tərəfə keçirdi. 2-dən 2, 2 çıxıram 0 <= 3x <= 3-dən 2-ni çıxıram 1. İndi 3-lə x-ın arasında vurma olduğuna görə hər tərəfi 3-ə bölürəm. 0-ı 3-ə bölərəm, eləyər 0 <= x <= 1/3. Bərabərsizliyin həllər çoxluğu olur 0-dan 1/3 aralığı. 8 nömrəli sual ə, birazca mürəkkəb bir sualdır. Biraz diqqətli olaq. 8 nömrəlində diqqətlə qulağ asın. kökdə 7 çıxılsın 3 x - 2 < 6 - kökdə 28. Bunu necə dəyişim? Fikir verin. kökdə 7 - 3-ü yazıram. Yazdım. x - 2-ni də yazıram. < 6 - Bu 28-i mən yaza bilərəm ki, 4 vurulsun 7 kimi. 4-dən kökü 2 çıxar, amma kökdə 7-dən bir şey çıxmaz. 4-dən kökü çıxartdım 2, amma kökdə 7 nə olar mədə? Kökdə 7 qaldı burada. İndi necə edirəm? Yenə biraz açıq-açıq yazım ki, başa düşəsiniz. Kökdə 7 - 3 x - 2 budan 2-ni mötərizə xaricinə çıxardım. Qalar 3 - kökdə 7. İndi mən bu kökdə 7 - 3, baxın, bu 2 kökdə 7 - 3dür, bu 3 - kökdə 7dir. Yəni biri 4dür, biri -4dür. Bir-birinin əks ədədlərdir. Hər tərəfi kökdə 7 - 3-ə böldümsə, bu da mənfi ədəddir. Bəs müəllim mənfi ədəddə olduğunu hardan bildik? 3-ü kökə salıram. Eləyər 9, kökdə 7-dən kökdə 9 çıxa bilmərəm təbii ki, amma deyə bilərəm ki, mənfi bir ədəddir. Hər tərəfi mənfiyə bölürəmsə, işarə əksinə dəyişər. Olar x - 2 böyükdür 2-1-ə böləndə eləyət -1. Burdan x > -2-nin üzərinə 2 gələndə eləyər 1, e, x yəni 1-dən böyükdür. Nə deyir burada? Bərabərsizliyini ödəyən ən kiçik tam ədədi. Bərabərsizliyini ödəyən ən kiçik tam ədəd 1-dən böyük ən kiçik tam ədədimiz nə şədir? Təbii ki 2. Yox, əgər bərabərsizliyim bu şəkildə verilsəydi də üç də bərabərliyi bir ən və mənə değilsəydi ki bərabərsizliyə ödəyən ən kiçik tam ədəd 1 götürəcəydim. Amma o bərabərliyi işarəsi olmadığına görə 2 götürdüm. E, Növbəsə sual 9-cu sual. 9-cu hmm, sualda belə bir bərabərsizlik verilib. 3x - 7 üzərinə gəlensin 3 bölünsün 25 - 2x İfadəsində dəyişənin mümkün qiymətləri çoxluğuna daxil olan ən kiçik tam ədədlə ən böyük tam ədədin ədəd ortasını tapmaq lazımdır. Dəyişənin mümkün qiymətlər çoxluğu, yəni bu ifadənin təyin obasını istəyir. Təyin obasını istəyirsə, kök6 ifadənin təyin obası deyəndə biz bilirik ki, kök6 ifadəsi 0-a bərabər ola bilər və 0-dan böyük olmalıdır. Yəni mənfi ədəd ola bilməz. Amma o dediyim buranı ödəyir. Burda məxrəcdə olduğu üçün bu kök altı ifadə burda sıfıra bərabər olmamalıdır. Deməli mən birinci ifadədə yazacağam ki, kök altında 3x - 7 ≥ 0. Amma ikinci ifadədə yazacağam ki, 25 - 2x bu da > 0 yazdım artıq. Niyə görə? Çünki sıfıra bərabər ola bilməz müəllim məxrəcdədir. Bəli. Buradan hər tərəfi kvadratı yüksəldirəm, fərqi yoxdur. Elə bunu da yazsam olardı. Olacağı bunu yazmasam da olardı. Onlar 3x >= 7-dən alınar ki, x >= 7-ni 3-ə bölərəm, 2 tam 1/3-dən. Burdan alaram mənfi -2x > -25-dən x < -25-i də böləndə 2-yə 12.5. Mənə deyilir ki, 2 tam 1/3-dən böyük olsun. Bir dənə ədəd oxu çəkim. Bir dənə ədəd oxu çəkək. Ədəd oxunda deyilir ki, 2 tam 1/3-dən böyükdür. 12.5-dən kiçikdir. Yəni bu aralıq. Birindən böyük, digərindən kiçik bu aralıqdır. Bərabərsizliyini daxil olan ən kiçik tam ədədlə ən kiçik tam ədəd 2 tam 1/3-dən böyük. Ən kiçik tam ədəd hansı olar? Təbii ki, 3. 12.5-dən kiçik ən böyük tam ədəd hansı olar? Təbii ki 12-nin özü. Buların ədədi ortası. Ədədi orta nə idi? Həmin ədədləri toplayıb bölərdim onların sayına, 2-yə. 15-i də 2-yə böləndə cavab eləyərdi 7.5. Əm 10 nömrəli sualda e, modul bərabərsizliklər verilib. 1-ci modul bərabərsizliyimiz belədir. 3x - 2 böyükdür -7-dən. Biz modul bərabərsizliyini 1-in olduğu kimi yazırdıq. 3x > -7-nin üstünə 2 gələrdim 5. Burdan x > alınardı. 5-i 3-ə bölərdim 1.3də 2. Oy başdı. Burda -5dir. -7-nin üzərinə 2 gələndə eləyir -5. -5-ə beş. də buna böləndə mənfi, e, -x böyüdü -1,3/2-dən. Bir Birincinin həlli bu oldu. İkincini isə sol tərəfə olduğu kimi yazardım, kiçikdə eləyərdim, işarəni dəyişərdim. 3x < 7/2 9x < 3-dən. -1,3/2-dən böyüdü. Baxın necə aldım. -1,3/2-dən böyüyü aldım. 3-dən kiçik bu aralıq -1.32. Hə, o bizdə belə verilmir. Bizə deyir ki, ə, ən kiçik tam həlli -1-dir. -1.32-dən də böyük ən kiçik tam həll təbii ki -1-dir bu aralığa daxil olan. Elə d-yə gedər. D-yə gedər, d-yə gedəcək. E, Y-də deyilir ki, ən böyük tam həll 2-dir. 3-ü almadığına görə, təbii ki bunun ən böyük tam həlli bu aralığa daxil olan tam həlli 2 götürüləcək. Bu birincisi, ikincisi də eyni qayda ilə həll olunur. İkincisində yazaram 5x - 3 < 12-dən bu modul özüdür birincisi. Ee, burada yazaram 5x < 15-dən x < 15-i 5-ə bölərəm 3. İkinci modul bərabərsizliyimi yazaram ki, 5x - 3 böyükdür -12-d 5x > -12-nin üzərinə 3 gələndə -9-dan x > -9-u 5-ə bölərəm -1.89-da 4. -1.89-da 4-d yenə böyük 3-d kiçik, yenə eyni cavablar çıxacaq burada. Ən kiçik tam həlli -1 olur. Ən böyük tam həlli 2 olur. Eyni cavab çıxır burdan. 3-cüdə isə yenə 4x - 5 kiçikdir -9 verilib. Bir dəfə olduğu kimi yazaram. Mənfi -9 4x < -9-un üzərinə 5 gələndə -4 eləyir. Eləyir x < 4-ə böləndə hər tərəfi -1. Digərində yazaram 4x - 5 > 9-dan. Buradan 4x > 9-un üzərinə 5 14 x > 14-ü 4-ə bölərəm 3 tam 4-də 2. Yəni 3 tam 3.4 də 2, bəli 3.5 yəni. 3.5. 3.5-dən böyük, mənfi 1-dən kiçik. Bərabərsizliyin, ha, bu burada fərqlidir, baxın. Mən aldım ki, -1, bu da 3.5 nöqtəsi. Mən bərabərsizliyin həllər çoxluğunu almışam ki, 3.5-dən böyük. Aldım böyük və -1-dən kiçik bu tərəf. Kəsişirmi? kəsişmir. Deməli bunun həlli yoxdur. Ümid edirəm ki, başa düşdünüz. Digər bölmələrin izahını da hissə-hissə verəcəyəm inşallah. Hər birinizə uğurlar.